Azərbaycanda Novruz bayramı münasibəti ilə bu gündən tətil başlayır. APA xəbər verir ki, Novruz bayramında 7 gün iş olmayacaq. Nazirlər Kabinetinin 2024-cü il üçün Novruz, Ramazan və Qurban bayramları günlərinin müəyyən edilməsi haqqında qərarına əsasən 2024-cü il 20, 21, 22, 23 və 24 mart Novruz bayramı müəyyən edildi. Əmək Məcəlləsinə əsasən həftələr arası istirahət günləri və iş günü hesab olunmayan bayram günləri üst-üstə düşərsə, həmin istirahət günü Pilava vasitə bayram günündən sonrakı iş gününə keçirilir. Bu il 23 və 24 mart şənbə və bazar günlərinə təsadüf etdiyi üçün 25 və 26 mart bazar ertəsi və çarşamba axşamı qeyri iş günü olacaq. Beləliklə, bu il Novruz bayramı ilə əlaqədar ardıcıl olaraq martın 20-si, 21-i, 22-si, 23-ü, 24-ü, 25-i və 26-sında iş olmayacaq.